Mən Xudiyev Nazim, Yasamal rayonu İsmail Kukaşemri, mənzil 57 ünvanının sakiniyim. Bir ildən artıqdır ki, Yasamal M şirkəti Elnur adlı bir şəxs tərəfindən dələduzluq yolu ilə aldadılaraq küçələrdə qalmışam. Mən bu ilin may ayının 4-də baş nazirin müavini Hacıbala Abutalıbovun qəbulunda oldum. Bu məsələ ilə bağlı Hacıbala müəllimə məlumat verdim. Hacıbala müəllimə mən bildirdim ki, Yerə Zizim Partiyasının üzvüyəm, ikinci qrup əlidəm. Həmin bu Yasamal rayonu İsmail Koşun mənzil 57 ünvanında mənim qız nəvəm dünyaya gəlib, ümumlidir Heydar Əliyevin doğum gününə, yəni 10 may tarixdə 2015-ci ildə bu ünvanda dünyaya gəlib, adı da Cənab Prezidentin anasının adını əbədləşdirmək üçün Akademik Zərifə xanım Əliyevanın adına qoymuşam. Hacıbala müəllim bunu eşitdikdən sonra bizə qarşı, mənə və evladıma qarşı çox dərin təşəkkürünü bildirdi, bizi təbrik edildi. Eyni zamanda mənim oğlum hal-hazırda en sayılı hərbi xidmətdə əsgərdir. Özüm də ikinci qrup əliləm. Belə olduğu halda Hacıbala müəllim istədi ki, bizə bu işi birbaşa özü nəzarətə götürdü. Öz müavini Ədalət müəllimə tapşırıq verdi ki, bu məsələ birbaşa əlaqə saxlasın Yasamal rayon İcra Hakimiyyəti və eyni zamanda Yasamal M şirkətinin rəhbəri Elnur müəllimi arxasına duran bu dövlət məmuru kimdir, birbaşa onları nəzarətə götürsün. Və Hacıbala müəllim mənə bildirir ki, sən get öz ünvanına yığış, tez bir vaxtda sənə ev köməkliyi edir ki, öz evinə sahib olasan. Və eyni zamanda mənə bildirir ki, Yasamal M şirkətinin rəhbəri Elnur müəllimə bildirir ki, get öz ünvanına yığış. Mən may ayının 5-də, yəni sabahki günü gəldim Elnur müəllimə xəbərdarlıq edəndə, bu yuxarıda sadaladığı məsələni ona bildirəndə, Elnur müəllim sanki bir an içərisində qərəzlik məqsədi ilə öz çirkin əməllərini yerinə yetirərək öz qohum əqrəbəsinə göstəriş verdi və həmin mənə məxsus olan 50 kvadratdan artıq evi bir an içərisində traktorla darmadağın etdi və bizim üstünə çəkib bizi oradan qovladı. Mən bu barədə birbaşa bir neçə dəfə müraciət elədim, ancaq çox təəssüf ki, bugünə qədər bu məsələ öz həllini tapmır. Yəni, Hacıbala müəllim göndərdiyi Yasamal rayonu İcra Hakimiyyətinin başçısı Əziz müəllimə göndərdiyi məktub Əziz müəllimə gəlib çıxmadı, başqa ünvanına göndərildi. Mən bu barədə ölkə başçısı İlham Əliyev cənabları sizə bildirmək istəyirəm. Biz bilirik ki, Azərbaycan Respublikası konstitusiyon bir respublikadır, hüquqi dövlətdir. Ancaq çox təəssüf ki, bu konstitusiyon hüquqi dövlət olduğu halda mənim konstitusiyon hüquqlarım çox göbut şəkildə pozuldu. Yəni, hətta mənim yaşadığım bu ünvan, hal-hazırda qeyd etdiyim olduğum bu ünvan yerlə yesəl olundu. Demir o ki, Yasamal rayonu xəritəsindən silindi. Cənab Prezident, siz bu yaxınlarda Azərbaycan ordusunun 100 illiyini qeyd elədiniz. Mən də fəxr edirəm ki, bir əskər atası kimi mənim oğlum bu günlərə Azərbaycan hərbi xidmətindədir. Yəni, sahili hərbi xidmətdə layiqincə əskər borcunu yerinə yetirir. Və eyni zamanda mənim 3 yaşlı qız nəvəm Zərxə xanım bu günləri evsiz işsiz küçələrdə qalıb. Biz sizə inanırıq, biz bilirik ki, hüquqi dövlət olduğu halda bu hüquqsuzlarla rastlaşırıq. Mən xahiş edirəm sizdən bizə köməklik edəsiniz. Mehriban xanım, sizdən xahiş edirəm bu işi birbaşa nəzarətə götürəsiniz. Çünki bu Yasamal M şirkətinin arxasında duran hər hansı bir məmur varsa və yaxud da Elnur müəllim arxalandığı məmur kimsə, o ən azından bilməlidir ki, Azərbaycan dövlətinə qarşı xəyanət edən, Azərbaycan dövlətinə, Azərbaycan vətəndaşına xəyanət edən məmurların aqibəti Ziyan Məmmədovun, Eldar Mahmudovun, Fazil Məmmədovun, eləcə də İsmail rayonu prokurorunun aqibəti onları gözləyir. Ən azından Elnur müəllimin arxasına duran dövlət məmuru, heç olmasa Elnura öz lazımı tövsiyəsini verməyini xahiş edirəm. Cənab Prezident, mən bu məsələ ilə bağlı dövlət ölkə başçısına sizə müraciət eləmişəm, Mirman xanıma müraciət eləmişəm. Çox təəssüf ki, Yasamal rayonu İcra Hakimiyyətinə gəlib Səməd İslamov tərəfindən bu məktub elə Səməd müəllimin şkafında da, seyfində də bağlı vəziyyətdə qalıb. Ancaq bu gündə hal-hazırda Səməd müəllim orada yoxdur, işdən azad olunub. Yəni o yağlı vədənə mənə söz versə də Yasamala təzə təyin edilmiş İcra başçı Əziz müəllimə bu məsələni çatdırmağı mümkün olmadığını deyərdim. Yəni, onun belə deyək, işçiləri Əziz müəllimə məsələni gizlətdi. Ən azından Əziz müəllim
bu məsələyə özü aydınlıq gətirə bilərdi və məsələ tez bir vaxtda öz müsbət əlini tapacaqdı. Bu yaxınlarda Milli Məclisin deputatı Ülvi Quliyevin köməkçi Samir müəllim mənə dəstək olub. Məsələni gündəmə gətirmək üçün o Milli Məclisdə öz sözünü deyib və deməkdədir. Eyni zamanda Bakı Şəhər Baş Arxitektor İdarəsindən Nadir müəllim bu məsələni nəzarətə götürüb. Cənab Prezident, mən istəyirəm ki, bu məsələ aktuallaşsın və birbaşa sizin nəzarətinizə keçsin ki, mən bir Yeni Azərbaycan Partiyasının üzvü kimi, bir Azərbaycan vətəndaşı kimi, mən də öz evimə sahib çıxam. Yəni, bugün artıq mənim evladım hərbi xidmətdədirsə, 10 aydan artıq hərbi xidmətdədirsə, mən onun yanına getmək imkanım yoxsa, mənim aldığım pensiya, 180 manat pensiya, dərmanlara və eyni zamanda ailə donanışını güclə satırsam, mənim imkanım yoxdursa, bu evladım yanına getməyə. Mən istəmirəm ki, bugün evlad qarşısına, nəvə qarşısına, öz hüquqlarım bərpa olunmadığı halda acizlik çəkəm. Xahiş edirəm, mənə köməklik edəsiniz. Bəri başdan sizə və öz ailə üzvlərimiz adına sizə dərin təşəkkürümüzü bildirirəm.